Almanya'nın Henry şəhərində kickboxingin kabir versiyası üzrə peşəkarlar arasında Fight Vision Europe beynəlxalq turniri keçirilib. Reytin xarakterli yarışa 13 ölkədən 26 idmançı qatılıb. Ölkəmizi turnirdə Royal Fight klubunun idmançısı Şişar Bədəlov təmsil edib. 75 kilogram çəki dərəcəsində mübarizə aparan təmsilçimiz Almanyalı rəqibinə 3-cü raundda texniki nokautla qalib gəlib. 1-ci raundda ən azından rəqibə biraz yol vermək lazımdır ki, tam arxain olsun. 1-ci raundda çox arxain idi ki, tam üstündür. 2-ci raundda rəqibin qolu sındı. 3-cü raund başlayanda rəqib atqaz elədi, döyüşmədi və mən qalib oldum. Şikar Bədəlovun şəxsi məşqçisi Kənan Mehdiyev yarış öncəsi ağır məşqlərin bəhrəsini gördüklərini bildirdi. Biz bu yarışa 3 ayda hazırlaşırıq. Şikar Bədəlovdan bəli inanırdım ki, bu qələbədə döyüşdə qələbə qazanacaqdır. Ehtimadımızı da doğrultdu. Bizim məşq prosesləri gündə 2 dəfə səhər, axşam məşqləri öz bəhrəsini verdi. Şikar Bədəlov həmin bu yarışda reyting döyüşündə 3-cü raundda rəqibinə nokautla qalib gələrək fəxri köksünə yüksək pilləsinə qalxdı. Xatırladaq ki, Şikar Bədəlov bundan əvvəl Almaniyada keçirilən reyting xarakterli qəhrəmanların döyüşü adlı yarışda da qalib olub.